Selam aziz şagirdler. 17'si 12. ay 2023 tarihinde nöre 1 kursunu geçirdiği 11. sınıflar için bırakılış imtihanının testlerini izahını təqdim edeceğim. 31 nömrəli tapşırığın sualı belədir. 21 üstü A üstü gələn 3 ədədinin natural bölən sayı 81 olarsa A ədədini tapın. Siz bu tapşırığın cevabını tapmaq üçün verilən ədədin, yəni natural bölənlərin sayının tapılması qaydasını, yəni düsturunu bilməlisiniz. Düstur, xatırlayın, belə olmalıdır. Burada N, M, K müxtəlif sadə vuruqların saylarıdır. Ona görə biz bu ədədi sadə vuruqlara ayırmalıyıq. Öncə 21 3 vurulsun 7, yəni 3 və 7-nin hasili olduğundan yaza bilərik. 3 üstü A üstə gəl 3, 7 üstü A üstə gəl 3. Deməli biz 21 üstü A üstə gəl 3 ədədini sadə vuruqlara ayırdıq. Onda bu düsturda N-in, M-in qiymətlərini yerinə yazsaq, A üstə gəl 3 üstə gəl 1 vurulsun A üstə gəl 3 üstə gəl 1 bərabər bizə verilib 81. Buradan da A üstə gəl 4 vurulsun A üstə gəl 4 bərabər 81. Yaza bilərik A'nın kvadratı üstə gəl 8 A üstə gəl 16 81 de sola keçirdik. Buradan A kvadrat üstə gəl 8 A çıxılsın 65 bərabər 0. Buradan Viyet teoreminə görə alarıq A1 bərabərdir mənfi 13, A2 de bərabərdir 5. Hasili mənfi 65 verir, cəmi de mənfi 8'i. Təbii ki burada A natural olmalıdır. Cevabımız olacak 5, yəni C variantı. İndi 32 nömrəli tapşırığa baxaq. A bərabərdir 77'nin kvadrat üstə gəl 88'in kvadrat üstə gəl 99'un kvadrat. A'nın ən böyük sadə vuruğunu tap. Bunun üçün biz A ədədini sadə vuruqlara ayırmalıyıq. 77 7 vurulsun 11 olduğundan 7'nin kvadratı 11'in kvadratı üstə gəl 88 8 vurulsun 11 kimi göstərmək olar. Onda 8'in kvadratı vurulsun 11'in kvadratı üstə gəl. Ona uyğun 99 da 9 vurulsun 11'in hasili şəklində göstərmək olduğundan belə yazırıq burada. 11'in kvadratını ortak vuruq kimi çıxarsaq, mötərizə qədər 7'in kvadratı, yəni 49, üstə gəl 64, üstə gəl 81. Bərabərdir 11'in kvadratı vurulsun. Toplasaq bunları 9, 4, 13, 4, 11, 19, 194. Də bərabərdir 194'ü 2'ye bölsək 11'in kvadratı olsun 2 19'da 2 9 demek ki 18 14'de de 7 97 demek 97 de sadə vuruq olduğunu bilməlisiniz. Burada sadə vuruqları ayırdıq. Bizden ne soruşur? A ədədinin en büyük sadə vuruq o da 97. Yani doğru cevap D variantı. 33 nömrəli tapşırığa baxaq. Burada 3 bucaq verilib. Deməli A bucağı 30 dərəcə, C 15, BC 6 kökdə 2 olarsa AC'ni tapın. Bu tapşırığın sinüslər teoreminə həll olduğunu bilməlisiniz. Burada 30, 15, 45 və üçgənin daxili bucaqların cəminin 180 olduğunu bilirsinizsə, bura yazırıq 135 dərəcə. Burada 30 dərəcə, burada 15 dərəcədir. Bizdən bu tərəfi soruşur. Burada 6 kökdə 2. Sinüslər teoreminə görə tərəfin qarşısındakı bucağın sinusuna nisbətləri bərabər olduğunu bilməlisiniz. Və sinus 135 dərəcə.
Yani trigonometri bölmesine, çevirme dostuna göre sinüs 135 yazma olur. Sinüs 45 derece. Siz buradan neyi bilmelisiniz? Sinüs 30 derecede 2'de 1 ve sinüs 45 derecede kökte 2 bölünsün 2 veya 1 bölünsün kökte 2 olduğunu bilmez. Ters de vurmaya getiren de kökte 2 vurulsun x bura 1. Her tarafı demel kökte 2'ye ihsar edilir. Bu da ters de vurmaya getiren de 12 beraber x'ler. Tapşırığın cevabı da 12 olur. Yani C variantı. Şimdi 34 numaralı tapşırığa bakalım. Ben bu çok hədinin sadeleştirilmesi tələb olunur. Bu iki mötərizənin hasiline baksanız, bu A kvadratı çıxılsın, B kvadratının açılışıdır. Onda bu iki mötərizənin yerine yaza bilərik. X kvadratı çıxılsın 1. Qalan vuruqları olduğu kimi yazaq. Yine bu iki mötərizəyə baksaq, bu da yine həmin düsturə əsasən x üstü 4 çıxılsın 1 kimi yaza bilərik. Yine bu iki mötərizəyə biz kvadratlar fərqi müxtəsər vurma düsturu kimi baksaq, x 8'ler gider, cevap mənfi 1 alınır ki doğru cevap Y variantı. 35 nömrəli tapşırıqda ifadənin sadeleşmesi tələb olunur. M çıxılsın 3 üstü mənfi 5 vurulsun 3 çıxılsın M üstü 8. Bu ifadəni sadeleştirmeniz için burada bilməlisiniz ki, dərəcə cüt olanda iki ədədin fərqinin üstü cüt olanda o 3 ilə M-in yerini dəyişəndə qarşısına mənfi atmağa ehtiyac yoxdur. Bunu nədən ötürü elədim? Əsasları eyni olanda vurmada əsas olduğu kimi qalır, üstlər toplanır. Mənfi 5 ilə 8-i toplasaq 3. M çıxılsın 3'ün kubu, burada dikkatli olmaq lazım. Burada 3 çıxılsın M'in kubu da var. Ve doğru cevap bizde A variantı olacak. 36 nömrəli tapşırığa baxırıq. Bu tapşırıq deməli çevrede iki kəsişən arasındaki bucağın tapılmasına aiddir. İki kəsişən vətər arasındaki bucaq söykəndi veya deyir gərdik göstərən cəmin yarısına bərabərdir. Bizə burada kəsişən vətərlər arasında bucaq verilib 70 dərəcə. Mən iki kəsişən vətər çəkirik deməli. A, B, bura N yazaq, kəsişmə nöqtəsi K-dır. Bura D, bura C, bu da M. Deməli, bu bucaq verilib A, K, B bucağı 70 dərəcə. Sonra DMC bunu X yazaq. ANB de Y yazaq. Fərqi verilib 60 dərəcə. Digər tərəfdən bilməz iki kəsişən vətər arasındakı bucaq söykəndi göstərinin cəminin yarısına bərabərdir. Yəni X üstə gəl Y bölünsün 2. Buna biz X deyək. Yəni 3 hərflə yazmaq əvəzinə 1 hərflə yazıb tənliklər sistemi daha aydın görünür. Buradan demək 140 bərabər x üstə gəl y olacaq. Yəni x üstə gəl y bərabər 140 dərəcə. Buradan tərəf-tərəf toplasaq 2x bərabər 200, x bərabərdir 100 dərəcə. Bizdən nə soruşur? A, N, B bölünsün D, M, C. Yəni A, N, B görsün dərəcə ölçüsünün D, M, C görsün dərəcə ölçüsünün nisbəti bərabərdir. Bura 100 isə təbii ki burada olacaq. Bunların cəmi 140 isə 40 dərəcə. Onda demək yazmalıyıq 40 dərəcə bölünsün
100 derece. Bunu da 20'ye ihsal etsek 5'te 2 veya 0 tamam da 4 olur. Yani doğru cevap C veya dedik C variantı. Bu tapşırıkta da ben o çizdiğim evrakta düz hat üzerinde verilmiş noktelerden alınan şuaların sayı parçaların sayından neçe vahit azdır deyir. Deməli, biz bilmərik düz xətt üzərində n dənə nöqtə götürülübsə, alınan şüaların sayı 2n-dir. Parçaların sayı isə n vurulsun, n çıxılsın, 1 bölünsün 2. 1, 2, 3, 4, 5, 6, 7, 8 nöqtə varsa, deməli 8 vurulsun 2, 16 şüa var. Parçaların sayı isə 8 vurulsun 7 bölünsün 2, o da 28. 28'den çıxırıq 16, o da olur 12. Deməli 12 vahid azdır. Doğru cavab B variantı. 38 nömrəli testə baxaq. 114 ədədi 3 hissəyə elə bölünmüşdür ki, deyil. A üstə gəl B, üstə gəl C bərabər 114 yazaq. Birinci və ikinci hissə, deyək ki, A birinci hissədir. B ikinci hissədir, nisbəti 4-də 3-ə və ikinci və üçüncü hissələrin nisbəti, yəni B bölünsün C ilə bərabərdir, 12 bölünsün 17 olarsa, ikinci hissə ilə birinci hissənin fərqini tapın. Mən burada nə etmək lazım? Nisbət tənasüb mövzusuna aiddir bu. Təkrarlanan hərif burada hər iki tənasibi görürsünüz ki, B-dir. Onları eyniləşdirmək lazımdır. Onu da necə eləyirik? Orada B-lər nəyə bərabər? Səhmin ədədlərin əkobuna görə. Burada B-yə uyğundur 12, birinci tənasibdə 4. 4-lə 12-nin əkobu 12 olduğundan birinci kəsin sürətmə 3-ə vurmaqla 12-də 9 yazırıq. Onda A olacaq 9 pay. B olacaq 12 pay və C olacaq 17 pay. Bunların cəmi 114. Buradan 17, 12, 29, 38, X bərabər 114. Buradan X bərabər 114 bölünsün 38, yəni 3 olacaq. Bizə də ikinci hissə ilə birinci hissənin fərqi deyir. İkinci hissə 12 pay. Birinci isə 9 pay. Bu fərq olacaq deməli 3x. X-imiz yəni 1 payımız 3 olduğundan cavab olacaq 9. O da doğru cavab B variantı. Növbəti 39 nömrəli tapşırıqda irrasional ədədlərin toplanmasına aiddir. Burada kökdən azad olunma düsturuna görə, kökdən azad olunma düsturunu tətbiq eləmək üçün əvvəlcə biz, fikir verin hansı şəkilə gətirəcəm, 6-nı 2 vurulsun 3 kimi düşünə bilərik, 3-ü də kök altına salandı 9 kimi kök altında yaza bilərik, üstə gəl 14 çıxılsın 2, kök altında 45. Düstur necə idi? Qayda kitablarına xatırlayın, M1 üstə gəl M2, plus minus 2, kök altında M1 vurulsun M2. O düsturu tətbiq edəcəyik biz. 45-i 9 vurulsun 5, 14-ü də 9 üstə gəl 5 kimi göstərmək olurmu? Ona görə də o düsturu xatırlasanız, indi fikir verin necə yazırıq, bərabərdir. Kök altında deməli, kökdə 9, üstə gəl kökdə 5-in kvadratı, üstə gəl kökdə 9 çıxılsın kökdə 5-in kvadratı. Onda birinci kökdən çıxacaq kökdə 9 3 olduğundan 3 üstə gəl kökdə 5, 3 çıxılsın kökdə 5. Kökdə 5-lər islah gedər, doğru cavab 6, yəni C variantı. 40 nömrəli tapşırıq düzbucaqlı üçbucaqda trigonometrik münasibətlərə aiddir. Deməli, katetin biri 8 verilib, hipotenuz 17, bucaqlar alfa və beta ilə işarə olunub.
Bizden sinüs alfa ile tangens beta'nın hasili soruşulur. 8. sınıfta siz trigonometrik münasibetler keçirsiniz. Evvelce ne etmelik? Biz katet 8, hipotenüs 17, Pifagor teoremine göre A kvadratı üstte gel, B kare beraber C kare düsturuna göre BC katetini. Diğer taraftan Pifagor edetleri yani terepleri Pifagor teoremine ödeyen edetlere biz Pifagor edetleri deyirik. Meçhul kateti aslında siz çoxlu test elədiyinizə görə bilməlisiniz. Yəni bura olacaq 15 şifahidi tapmaq olar və yaxud da ki bu teoremə görədir. İndi sinüs alfa nə idi? Düzbucaqlı çatda iti bucağın qarşısındakı katetin hipotenüza nisbəti. Yəni alfa bucağın qarşısındakı katet 15-dir. Hipotenüz da 17-dir. Vurulsun. Tangens isə qarşısındakı katetin bitişik katete nisbəti. Buradan da 15'ler ixtisar gedər. Cevabımız olacaq 17'də 8. O da B variantı. 41 nömrə tapşıra baxırıq. 77 üstə gəl B'də A. Bərabərdir 87 olarsa 87 üstə gəl A'də B'ni hesab. Bəzi uşaqlar çaşa bilər. Dikkatli olmaq. B'də A burada verilən ifadədə B'də A'dır, amma tapılması tələb olunan ifadə A'da B'dir. Əvvəlcə biz burada B'də A'nı tapsaq, 87'dən 77 çıxan da eləyər 10. B'də A 10'dursa, A'da B onun tərsi, yəni 10'da 1 və ya 0'da 1 yazırıq. Hesablanması tələb olunur, 87 üstə gəl A'da B. A'da B'ni də tapmışıq 0'da 1. Cevabımız 87 tam onda 1 olacak. Yani doğru cevap D variantı. 42 nömrə tapışına baxırıq. Deməli, tənasüb şəklində verilib ifadə 10K'da 3 bərabərdir 5C'də 7 bərabərdir 5 bölünsün 6A. Bunu müxtəlif üsullarla eləmək olar. Mənə elə gəlir ki, ən rahat şagirdlərin başa düşəcəyi üsul. Bu tənasübdən biz çarpaz vursaq 15C bərabərdir 70K. İxtisar eləməyə ehtiyac yoxdur. Bura biz 70, bura biz 15 yazsaq tənasüb doğru olar. Onda C 70 ilə K da 15 ilə mütənasibdirsə, onda C böyükdür K'dan. İndi biz K'la A'nı müqayisə eləmək üçün 3 bölünsün 10K bərabər 5 bölünsün 6A. O tənasübə baxsaq 18A bərabərdir 50K olar. Demək A'nı yerinə biz 50, K'nı yerinə 18 yazsaq bu tənasüb doğru olar. Yəni burada A 50 ilə K 18 ilə mütənasibdirsə, deməli A böyükdür K'dan. Deməli C K'dan böyükdür, A da K'dan böyükdür. Biz C ilə A'nı müqayisə eləmək üçün indi isə bu tənasibə baxaq indi. Buradan deməli yəni çarpaz vursaq 42 A bərabərdir 25 C. Tənasib doğru üçün bura 25, bura 42 yazmalıyıq. Deməli, burada da C böyükdür A'dan alınar. C böyükdür A'dan. A da böyükdür K'dan. Bu da doğru cevap C variantı. 43 nömrə tapşırıqda çevrə mövzusuna aiddir. AB diametridir. D bucağı 110 verilib 110 dərəcə. Bizdən V çıxılsın K. Yəni V bucağın dərəcə ölçüsü çıxılsın K bucağın dərəcə ölçüsü. Fərqi tapılması tələb olunur. Burada necə başlayıq? Deməli, D bucağı daxilə çəkilmiş bucaqdır. Bura 110-dursa onun söykəndi göz fikir verin.
A, B, burada hepsi C. A, B, C göğsü beraber de 220 olacak. Dahili çekilmişten şöyle kendi göğsü 2 defa B olur. Şimdi bura 220. Diğer taraftan buradan buraya 180 değil mi? Onda BC göğsü olacak mı? 220 çıkılsın 180. Yani BC göğsü 40 derecedir. BC göğsü 40 derecedirse A bucağı BC göğsüne sökenip yani K olacak derece üssü 20 derece. Çünkü daha çıkınca sökendik göğsün yarısına beraber. Diğer taraftan A, D, C, B. Bu 180 derecedi. 180 derece. Buranın tapmışık biz 40 derece. Burası 40'sa tamam 180 olduğundan onda A, D, C göğsü 140 olur. Yani A, D, C göğsü 140 derecedi. Burası 140. V bıçağı da fikir verin. Hemen 140 derece bıçağa sökenip. Bak buradan bura 140 olduğundan V de olacak 140 derece. Onda V çıkılsın K fergi 140 çıkılsın 20 derece yani 120 derece olacak. Orada yok yok özür dilerim. Burada göğüs 140 ise bu dahili çekilmiş olduğundan bu 70 olur. V bucağı 70 derece olur. Onda biz bunu 70 çıkılsın 20 yani 50 derece olacak cevabımız. O da doğru cevap 50 derece B variantı. Nöbeti teste bakalım. 44 numaralı tapşırık. Natural bölmesine aitti. Düzgün olmayan kesirlere. Yani sual böyle koyulup adi kesirin düzgün kesir olması için enin alabileceği natural kıymetlerin sayını tap. Bu kesir düzgün olması için tabii ki sureti mehrecinden küçük olmalı. Buradan 3n küçüktür 55. Buradan da en küçüktür 3'te 55. O da beraberdir 18 tam 3'te 1. 5'te 3 1 defa 25'te 3 8 defa 18 tam 3'te 1'den küçük. Alabileceğin natural kıymetlerin sayını dirse demeli 1'den 18'e kimi. O da 18 olan cevap. 45 numaralı tapşıra bakalım. 6x kare çıksın 18x üstte gel 23 tam onda 5. İfadesinin en küçük kıymetini tapın. Bakırız bu ifade kvadrat üçerlidir. Biz bunu ax çıksın m'in kvadratı üstte gel n bu düsturdan da tapabiliriz. Büyüktür beraber n. Veyahut ki uşaklar eğer düstur ezberleyebilirsinse, daha doğrusu düsturu ezberleyen uşaklar için daha asan bu üsuldu. Yani kvadrat üçgenin en küçük en büyük kıymetlerini tap diyen de bu düsturdu. Yani parabolün tepe noktasının ordinatı. O da beraberdir 4. A bizde 6'dı. S 23 tam 10'da 5'ti. B'nin kvadratı 18'in kvadratı 324'tü. 4 vurulsun 6. O da beraberdir. Sureti hesaplayıp biz vurma sonra çıkma bölmeli ihtimali 24'e. Bunu böyle delimiyorlar. Her bir çok vakit ben derslerinde değilim. Burada toplama çıkma varsa bölme olmaz. Ama her hem azalan hem çıkılan bölünürse olar. Bunu bölür ihtimali 24'e 23 tam 10'da 5 olur. Çıkılsın. 324'ü 24'e bölsek 32'de 24 bir defa
13 tam onda 5 səhv eləmədimsə bu da 10 olacaq cevap. Önce səhv olmadı. Əsas məsələ hansı qaydanı tapmaqdır. Burada hesablama xətası olmadı. Dedim, video çəkiliş çox olmasın deyim burada şifahi elədim. 46 nömrəli tapşırıq baxırıq deməli. 23% məhlul ilə eyni növlü 36% digər məhlul qarışdırmışdır. Alınmış yeni məhlulun mümkün natural faiz qiymətlərinin medianının tapılması tələb olunur. Median 5-ci sinifdə keçilir. Faiz məsələləri 5-də, 6-da. Yəni belə baxanda o qədər çətin olmamalıdır. Çox təəssüf ki, şagirdlərimizin əksəriyyəti faiz məsələlərində çətini çəkir. Siz məntiqlə də fikirləşib bilməlisiniz ki, 23%-lə 36% qarışdıranda alınan faizlər 23-dən böyük, 36-dan kiçik. Yəni bu aralıqda dəyişməlidir. Amma bunu tapandan sonra, yəni faiz məsələlərini qurtarmış oluruq, medianı tapmaq üçün bu aralıqda yerləşən mümkün natural qiymətləri tapmalıyıq. 24, 25, 26, 35'e kimi yazmalıyıq. 30, 31, 32, 33, 34 və 35. Median neydi? Deməli, kənarlardan bərabər uzaqlıqda olan, demək, ardıcılığı demək kiçikdən böyüyə, yəni artan sırayla yazırıq, tən ortadayı median sayılırdı. Yox əgər ədədlərin sayı cütsə, kənarlardan bərabər uzaqlıqdan, yəni ortadayı iki ədədin cəmini yarısını götürük. Burada da 35 çıxılsın, 24, 12 ədəd olmalı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Bəli. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4, 5, 6. Ortadaylar bu ikisi mi? Onların cəmi 59 bölürük 2-yə. 5-də 9, 2 dəfə 19-da 2, 9 dəfə 18, 10-da 2, 5. 29 tam 10-da 5 olacaq. 47. EBOB AB 22, C 21 olarsa EKOB AB'ni tapaq. Deməli, EBOB AB bərabərdir. Kök altında A, B bölünsün C'dir. Burada EBOB AB 22 və C'də verilib 21. Hər iki tərəfi kvadrata yüksəldib AB'ni tapsaq, 22'nin kvadratı vurulsun 21, bərabər A vurulsun B. Belə saxlayırıq bunu, 22'nin kvadratını tapmağa ehtiyac yoxdur. Çünki indi görəcəksiniz, EKOB AB'ni soruşur bizdən. Bu da bərabər kök altında A, B, C hasili. Buradan da yazırıq. Demək, A, B tapmışıq. 22'nin kvadratı olsun 21. C de 21 verilmişdi. Buradan da kök altından çıxar. 22 vurulsun 21. 21 vurulsun 22. 2 de 1'in 2, 4. Bu da 42. 2, 6, 4. 462 olacaq bu tapşırımızın da cavabı. Növbəti 48 nömrəli tapşırıqa baxaq. Növbəti 48 nömrəli testə baxaq. Uyğunluq testi deməli. Düzbucaqlı tərəflərinin uzunluqları 10% azalarsa deyil. Deməli, düzbucaqlı tərəfləri A və B olsun. Burada sahəsi və perimetrinə gedir söhbət. Tərəfləri A və B olsa, sahəsi S bərabərdir, A vurulsun B olar. Tərəflərin uzun 10% azalarsa deyir. 10% azalarsa onda sahəsi, tərəfi 10, A idi, 10% azalanda 0,9 A olur. O cümlə B də 0,9 B olur. Hasil 0,81 A, B olacaq. A, B 100% isə onda 0,81 A, B
81% olacak. 100 faiz çıkılsın 81 faiz ve 19 faiz azalar. Bunu da hansı variantta görürük? D variant. Ve 1'e D düz gelir. Perimetrin necə dəyişini tapmaq üçün istəyirsən A ve B'ye ədəd versək daha yaxşı olar. Eninə 10 verək, uzunluğuna 20 verək. Hesablaması rahat olsun. Yani istənilən iki ədəd verə bilər. Onda perimetr düzsünə 2 vurulsun. A üstə gəl. B 60'dır. Şimdi peşlik beraber 2 vurulsun. Her birini 10% azaltsak. 10'u 10% azaldan da 9 olar. 20'ni 10% azaldan da 18 olar. 18 ile 9, 27, 2'ye vuran da 54. 60 idi, 54 oldu. 60 çıkılsın, 54, 6. Burada da 6. Perimetri 10% azalar. Fert mən 6'dsa, perimetri neçə faiz azaldığını tapmaq üçün burada 6'ını bölürük 60'a, vururuq 100'e, o da diğer 10%. Mən 10% azalar. Bir de D, bir de Y olar. 2. Kvadratın bir tarafı 10% artıb, diğer tarafı 20% azalarsa. Kvadratın tərəfi A idi. Onda sahəsi olurdu. S bərabərdir A kvadratı. İndi bir tərəfini 10% artırsaq, 1 tam onda 1 A olar. Digər tərəfini 20% azaltsaq, 0 tam onda 8 A olar. Onda sahəsi 1 tam onda 1 A vurulsun, 0 tam onda 8 A olar. O da 1 tam onda 1, 0 tam onda 8 de 1'in 8, 88. Demek 8 tam, demek 0 tam yüzde 88 olacak. Bunu başka üsulundan da eləmək olar. 0 tam yüzde 88 A kvadratı. Evvel A kvadratı idi. Bu 100% olsa bu da 88% olar. 100% çıxılsın 88, o da 12% azalar deməli. Digər düstur faiz məsələlərində belə düsturla qarşılaşmışsınız yəqin. A vurulsun B bölünsün 100%. Burada 10% artır, 20% azalır. Da 10 vurulsun 20, 200, 100 bu da olacaq 10 çıxılsın 22, bu da mənfi 12%. Mənfi 12, 12% azalar deməkdir. 2 üstünə elədim. 2-yə deməli düz gəlir, 12% azalar C. 3-ə baxaq, biraz uzun tapşırıq oldu bu. Dairənin diametri 20% artarsa. Dairənin sahə düstur diametrinə pi d kvadratı bölünsün 4-dür. Bu 100% qəbul eləyək. 20% artanda 1,2 dəfə deməkdir. Onda sahəsi pi 1,2 1 tam %44 d kvadratı olar 4. Bu da olacaq onda 144%. 100% 144. 44% artar. O da deməli 3-ə də oldu A. Bu da dəyişməz, heç birinə düz gəlməyəcək. Növbəti 49 nömrəli tapşırıq. X kvadratı çıxılsın 7x üstə gəl 3 bərabər 0 olarsa x1 vurulsun x2-nin kvadratı üstə gəl x2 vurulsun x1-in kvadratı cəminin tapılması tələb olunur. Burada x1 x2-ni ortaq vuruq kimi çıxarsa burada qalar x2 üstə gəl x1 de beraber x1 v teoremi göre köklerin hasili sərbəst hədd yani 3'e cəmi isə ek şare ikinci hədəm sağını yani 7'ye o da beraberdir 21 olacak. 49 nömrəli testin cevabı 21.
Sonra gəlin 50 nömrəli tapşırıq. A parametrin hansı mənfi qiymətində tənliklər sisteminin həlli yoxdur? Tənliklər sistemi nə zaman həlli yoxdur? A1 bölünsün A2 bərabərdir. B1 bölünsün B2 fərqlidir. C1 bölünsün C2. Bu da A1 8'dir. A2 A'dır. B1 A'dır. B2 18 fərqlidir. 12'de 5. Bu tənasübdən çarpaz vursa A kvadratı bərabərdir. 8'e 18'e vuran 144. Buradan da A bərabər plus minus 12. Bizdən də hansı mənfi qiymətində deyir? Mənfi 12 olacaq. Bu tapşırığın cavabı. Əlli bir nömrəli tapşırığa baxırıq. Çevrə mövzusuna aid tapşırıqdır. Deməli, AY 5 verilib, YD 4, AC 3 verilib, CB'nin tapılması tələb olunur. İki kəsənin xassəsinə görə yaza bilirik AY vurulsun AD bərabərdir AC vurulsun AB. Buradan AY bizdə 5'dir. AD YD 4 olduğundan AD 5 üstə gəl 4, yəni 9 olacaq. Sonra AC bizdə 3'dür. AB isə 3 üstə gəl X. Hər tərəfi 3'ə ixtisar eləsək, burada 3 qalar. Yəni 15 bərabərdir 3 üstə gəl X. Buradan da X bərabərdir 12. Bizdən də nəyin tapılması tələb olunur? X-in. Və cavabımız olur 12. 52 nömrəli tapşırıqda 3 canın orta xəttinə aiddir. Deməli, 3 canın orta xətti paralel olduğu tərəfdən 8,3 cm kiçikdir. Yəni orta xətt x isa, bura olacaq x üstə gəl 8,3. Bu tərəf ilə orta xəttin uzunluqları cəmini soruşur. İndi bunu bilməliyik ki, üçgənin orta xətti, xassəsi oturacağı paralel uzunluğu onun yarısına bərabərdir. Bunu şifahidir tapmaq olar. Demək, orta xətt 8,3 vahid, 8,3 cm kiçiksə, onda oturacaq 8,3-ün 2 mislidir. Da. Yəni, 16,6-dır. Onda bunların cəmi 16,6 üstə gəl, 8,3-dür orta xəttdə. Bərabərdir 6, 3, 9. 9, 6, 8, 4, 24, 9. 53 nömrəli tapşırıqda buraxılış imtihanda Leylanın fənlər üzrə topladığı balların qrafik təsviri aşağıdakı kimidir. Qrafik əsasən Leylanın riyaziyyatdan topladığı bal onun ümumi balı neçə faizdir? Riyaziyyatdan diagramdan görür ki 84 balığı bu faizdən 2 ədədin faiz nisbətinin tapılmasına aid test tapşırığıdır. Amma ümumi bal 41,7 üstə gəl 49,3 üstə gəl 84. Ümumi bal deyəndə riyaziyyatdan yığdığı bal da daxil. Buradan da 84 bunların cəmi 175 eləyər. Vurulsun 100%. 175 ilə 100-ü biz 25-ə ixtisar edə bilərik. O da 7 dəfə. 7 ilə də 84-ü ixtisar edəsək 1, 2, o da 48% olacaq. 54 nömrəli tapşırıqda çox xəttlərin vuruqlara ayrılmasına aiddir. 6x kvadratı çıxılsın 11x kare.
çıxılsın 35k kvadratı bərabərdir 3x üstə gəl 5k vurulsun b. B çox hədisin əmsalları hasini soruşur bizdən. Bunun üçün B çox hədisi özünü tapmaq lazım. Üsullardan biri parçalama üsuludur. 11xk'nı mən göstereceğim. Mənfi 21xk üstə gəl 10xk çıxsın 35k kvadratı. Bu x'ni qruplaşdırıb oradan 3x'i çıxarsam ortaq vuruq kimi 2x çıxılsın 7k. Buradan da 5k'ni çıxartsam 2x çıxılsın 7k. Buradan indi hər ikisində 2x çıxılsın 7k var. Onu çıxarsam 3x üstə gəl 5k. O da bərabərdir 3x üstə gəl 5k vurulsun B. Buradan deməli 3x üstə gəl 5k, 3x üstə gəl 5k olduğundan demək B çox hədisi bizdə olacaq 2x çıxılsın 7k. Bizdə də həmin çox hədlinin əmsalların hasını soruşurdu. 2 vurulsun mənfi 7, o da olacaq mənfi 14. Növbəti son tapşırığımız qaldı. Sonuncu 55 nömrəli tapşırığa baxaq. A'da 2 çıxılsın B'də 2 bərabər 15 və A vurulsun B'də 0,6 olarsa B çıxılsın A fərqi soruşulur. Birinci tənliyi sistemin ortaq məxrəcə gətirsək, onlar 2B çıxılsın 2A bərabərdir AB. 2-ni ortaq vuruq kimi çıxarsaq, B çıxılsın A bərabərdir 15. Burada AB-nin yerinə ikinci tənlikdə 0,6-ni yazaq. 2 vurulsun B çıxılsın A. 0,6 bərabərdir 15. Buradan da 2 ilə burada ixtisar edir. 2 ilə 0,6 ilə ixtisar edir. Burada 0,3 qalar. Onda B çıxılsın. A bərabər 15 vurulsun. 0,3. 15-i də 0,3-ə vuranda 3, 5, 15, 45. O da eləyər demək 4,5 cavabımız. Bununla da sonuncu testin izahını vermiş olduq. Hər birinizə uğurlar.